Martın 7-sində Avropa Parlamentinin Demokratiyaya Dəstək və Seçki Koordinasiya Qrupunun həmsədrləri, deputatlar Makalister və Makavan Rusiya və Azərbaycanda keçiriləcək seçkilərlə bağlı bəyanat veriblər. Bəyanatda deyilir, 2018-ci il martın 18-sində Rusiyada, aprelin 11-də isə Azərbaycanda prezident seçkiləri keçiriləcək. Avropa Parlamenti bu seçkiləri müşahidə etməyəcək və seçki prosesini eləcə də elan ediləcək nəticələrə şərh etməyəcək. Avropa Parlamentinə daxil olan şəxslərin heç birinə seçki prosesini izləmək və ya onun adından şərh vermək həvalə olunmayıb. Odur ki, Avropa Parlamentinin hər hansı üzvü həmin seçkiləri müşahidə etmək qərarına gələrsə, o bunu öz təşəbbüsü ilə etmiş olacaq və heç bir halda bu Avropa Parlamentinin adından qəbul edilməməlidir.